Bir dul qadın bayram ərəfəsində öz atadan yetim qalmış uşağı ilə varlı bir hacının dükanına yaxınlaşır və o hacıdan utana-utana xahiş edir ki, hacı, sabah bayramdır, bizim nə yeyəcəyimiz var, nə geyəcəyimiz var. Ona görə səndən xahiş edirəm ki, bizə yardım etginən. Hacı onlara yardım etmir. Etməməyi bir yana dursun, hələ bir qadını təhqir eləyir. Onun başına qışqıraraq deyir ki, mən burada sizin üçün işləmirəm. Elə qazanıb sizi yedizdirim, geyindirim. Bundan peşman olan qadın ağlaya-ağlaya dükandan çıxır. Hacının dükanının qarşısında olan qeyri-müsəlman dükançı qadının bu halını görüb onlara yaxınlaşır və deyir ki, bacı, o hacı sənin başına niyə qışqırırdı? O sənə nə dedi ki, belə ağlayırsan? Qadın hacını şikayət etmək əvəzinə dedi ki, o mənim böyüyümdür. İstəsə məni döyər də, söyər də. Dedi, yox bacı, gəl, gedək mənim dükanıma, sən nə istəyirsən, oradan götürgünən. Qadın dedi, yox. Dedi, yox, mən onu sənə sədəqə kimi vermirəm. Mən sənin yoldaşını tanıyırdım. O çox mərd və igid adam idi. Onun mənə çoxlu yaxşılıqları keçib. Sən bunları onun yaxşılığı kimi qəbul eyləginə. Nəsə qadını razı salır və dükanında olan ən bahalı mallardan bunlara həm paltar, həm də yeyəcək verib sevindirir. Qadın əllərini Allahın dərgahına qaldıraraq dua eləyir ki, Allah səndən razı olsun. Sən bizi bu bayram ərəfəsində geyindirib keçindirdiyin kimi, Allah da səni imana gətirib öz cənnətində köşklər versin. Anasının bu duasına yanındakı uşaq da amin deyərək təsdiq etdi və sevinə-sevinə oradan uzaqlaşıb getdilər. Gecə yatarkən həmin pullu hacı yuxuda gördü ki, cənnətdədir. Cənnətin gözəlliyi onun hayıl-mayıl etdi və cənnətin gözəlliyinə tamaşa eləyə-eləyə cənnəti dolaşırdı, gördü ki, bir göz qamaşdıran köşk var. Həmin bu köşkün üzərində onun adı yazılıb. Yaxınlaşdı həmin köşkə girməyə, köşkün qoruyucu mələkləri onu içəri buraxmadılar. Hacı dedi ki, niyə məni içəri buraxmırsınız? Axı, bura mənim köşkümdür. Dedi, bu köşk dünənə kimi sənin idi. Artıq bu köşk səndən alınıb, başqasına verilib. Bu köşkün sahibi artıq başqasıdır. Sən deyilsən. Hövnək yuxudan ayılan hacı bu yuxunun mənasını araşdıranmadı. Fikirləşdi ki, ayə, mən o yetim uşaqla qadını bayram günündə gözü yaşlı yola saldım. Və səhər açılar-açılmaz tez cumur o qeyri-müsəlman dükan sahibinin yanına və dükan sahibinə deyir ki, sən dünən o yetim uşaqla o qadına nə qədər qızıl qiymətində yardım elədin, mən sənə onun 2 qatını verərəm.
Deyir, yox hacı. Deyir, əşi, mən sənə onun 10 qatını verərəm, 20 qatını verərəm. Sən qızıla, gümüşə aludə olan adamsan. Deyir, yox hacı, onu mən qızılla əvəz etmək olmaz. Sən görən yuxunu mən də axşam görmüşəm. O elə bir köşkü idi ki, onu 100 qızıla, 1000 qızıla almaq mümkün deyil. O köşk mənə verildi. Mən iman gətirdim. O köşkü mən sənə qızılla sata bilmərəm. Bax belə. Diqqətinizə görə çox sağ olun. Allah sizi imanlı insanlardan eyləsin.